Göyərçin və Qarışqa nağılı. Biri varmış, biri yoxmuş. Meşə göyərçini bir yaz günü su içməyə gedir. Görür ki, qarışqa suya düşüb çabalayır. Göyərçin tez qarışqanın köməyinə gəlir. Dimdiyinə bir yarpaq alıb suya atır. Amma yarpaq qarışqadan xeyli uzağa düşür. Çayın axarı da qarışqanı xeyli uzağa aparır. Bu dəfə göyərçin caynağına çöp alıb onu suya atır. Qarışqa tez çöpə dırmaşır. Beləliklə o ölümdən qurtulur. Sahilə çıxanda qarışqa göyərçinə deyir: "Məni ölümdən qurtardın. Bir gün olar, mən də sənə kömək eləyərəm." Göyərçin qarışqanın sözünə gülür. "Sən çox kiçiksən, mənə necə kömək edəcəksən?" Göyərçin uçub gedir, həmin vaxtdan xeyli vaxt keçir. Bir gün göyərçin ağacın başında yuvasında rahatça yatıbmış. Bir ovçu onu çoxdan güdürmüş, istəyirmiş ki, göyərçini yatdığı yerdən götürsün. Ayaq barmağının ucunda ağaca yaxınlaşır. Tətiyi çəkmək istəyəndə qarışqa ovçunun boynundan bərk dişləyir. Ovçu tətiyi çəksə də göyərçini vura bilmir. Tüfəngin səsinə bu dəfə göyərçin oyanır. Qarışqanı görüb deyir: "Çox sağ ol dost, yaxşılığa yaxşılıq deyiblər." Mərcan nağılı. Qədim zamanlarda pişik ev heyvanı deyildi. O meşədə yaşayır, dovşanla dostluq eləyirdi. Onlar həmişə bir yerdə gəzir, ovladıqlarını bir yerdə yeyib dolanırdılar. Lakin dovşanla mərcanın şad günləri uzun sürmədi. Bir dəfə necə oldusa dovşanın bəbirlə mübahisəsi düşdü. Acıqlanmış bəbir dovşanı parçaladı. Mərcan yalqız qaldı. Təhlikdən darıxan mərcan bəbirlə dostluq etməyə başladı. Ancaq bəbirin də ömrü uzun sürmədi. O da pələngin qəzəbinə düçar oldu. İşi belə görən mərcan pələnglə oturub durmağa başladı. Pələng gətirdiyi ceyranın, cüyürün ətindən mərcana da verirdi. Mərcan həyatından razı idi. Amma bir dəfə iş elə gətirdi ki, bütün günlər mərcanın gözündə qaraldı. Pələng aslanla vuruşda uduzdu. Mərcan pələng kimi arxasını itirdi. Bəs indi neynəsin? Tək tənha gəzib dolaşsın? Yox, bununla razılaşmadı. Aslanla dostluq eləməyə başladı, birlikdə yaşadılar. Günlərin bir günü fillərə rast gəldilər. Fillərin böyüyü vurub aslanı öldürdü. Mərcan öz-özünə fikirləşdi. Sakit, rahat yaşamaq üçün gərək fil kimi dostun ola. Bütün heyvanlardan güclüdür. Ona heç kəsin gücü çatmaz. Mərcan o gündən fillə dostluq eləməyə başladı. Lakin onun dediyi kimi olmadı. Ovçu fili ovladı, mərcan bərk qorxdu. Belə də iş olar, belə balaca boyun olsun, özün də vurtut iki ayağın üstə durasan, amma bu böyüklükdə fili öldürəsən. Yox, elə fil öldürənlə dostluq etməliyəm. Mərcan ovçunun arxasınca düşüb evlərinə gəldi.